Çünki Leyla xanım da var. Mən Leyla xanıma, Dilarənin adından, öz adımdan çox dərin təşəkkürümü bildirirəm. Birinci onu deyim ki, Dilarə mənim yanıma gələndə heç hamilə deyildi. Hamiləlik də baş vermirdi. Şükür Allaha, hamiləliyimiz baş verdi və 32 həftədə təcili qeysəriyyə əməliyyatına aldıq. 1 kilo 600 uşağımız dünyaya gəldi, amma ağır vəziyyətdə idi. Şükür Allaha, neçə gündür uşaq buradadır. Bizim uşaq şöbəmiz, başda Leyla xanım olmaqla əlindən nə gəldi elədi. Bax, sap sağlam uşaq, maşallah. Leyla xanım çəkisi indi nə qədərdir? 1 kilo 830 qramla yola salırıq. Maşallah, çox aktiv uşaqdır. Arzusunda olanlara qismət olsun. Mən əməyi keçən hər kəsə təşəkkür edirəm. Leyla xanım, nə demək istəyirsiniz? Əlləriniz var olsun. Allahın köməyi ilə toparladıq. İnşallah ailəsinə yararlı evlad olsun. Çox sağ olun, çox sağ olun. Həmişə əlinizdən belə yaxşı işlər çıxsın. Təşəkkür.